son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Biz Ermənistan ordusunu çöşdürdük. Eyni zamanda Ermənistana uzun illər rəhbərlik etmiş cinayətkarlara da dərs verdik. Redaktor Azim məlumatına görə bunu Prezident İlham Əliyev Füzuli şəhərində çıxışı zamanı bildirib. Dövlət başçısı deyib ki, Paşinyan son 2 il ərzində öz ölkəsini məhv edib. İndi sadəcə olaraq fikirləşir ki, necə öz canını erməni xalqının qəzəbindən qurtarsın. Biz Köçəryan, Sarkisyan ordusunu məhv etdik. Onlar bizim torpaqlarımızı dağıdıblar. Onlar bu dəfə qorxaqcasına heç burunlarını soxa bilmədilər Dağlıq Qarabağ ərazisinə. Hanı sizin qəhrəmanlığınız? Döşünüzə vurmuşsunuz saxta qəhrəman ordenlərini. Çıxarın atın eşiyə o dəmir dümürləri. Sizi biz məğlub etmişik. Paşinyan heç kimdir? Sizi Köçəryan və Sarkisyan Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları. Sizi biz məğlub etmişik. Sizin ordunuzu məhv etmişik. Ermənistanın baş naziri Nikol Paşinyan yenə Rusiya lideri Vladimir Putinə zəng edərək yardım istəyib. Redaktor az xəbər verir ki, o Qarabağda qalan bəzi erməni hərbi qulluqçularının ona qulaq asmadıqlarını və itaat etmədiklərini bildirib. Qeyd edək ki, Kəlbəcər, Laçın və Ağdam bölgəsindəki meşəlik ərazilərdəki bəzi hərbiçilərin Rusiya sülh məramlarına qarşı atəş açdığı və bölgədən çıxmaq istəmədiyi bildirilmişdi. İkinci Qarabağ savaşı zamanı 10 min erməni hərbçisi öz hərbi mövqeylərini ataraq qaçıb. Publika Zaharaza istinadan xəbər verir ki, bunu Ermənistan Silahlı Qüvvələrinin ex-komissarı general-mayor Levon Setapyan deyib. Biz nə etməliydik? Onlar cinayətkardırlar. Onları cəzalandırmaq lazımdır. Amma 10 min adamı necə cəzalandıraq? Deyə o bildirib. Qeyd edək ki, fərarilik Ermənistanda ciddi müzakirə edilir və Setapyan artıq ikinci dəfədir kütləvi hal olduğu üçün onları cəzalandırmağın mümkünsüzlüyünü etiraf edir. Moskva, Rusiya ilə Türkiyə arasındakı iki tərəfli münasibətləri yüksək dəyərləndirir. Axraz xəbər verir ki, bu barədə Kremlin mətbuat katibi Dmitri Peskov ABŞ və Fransanın Qarabağ münaqişəsinin nizamlanmasında Türkiyənin roluna izah edilməsi barədə çağırışına dair sualı cavablandırarkən bildirib. Şübhəsiz, əgər Minsk qrupunda həmsədrlik üzrə bizim tərəfdaşlarımızın izaha ehtiyacı olarsa, əlbəttə bu izahlar təqdim ediləcək. Xüsusən ona görə ki, bizim diplomatik qruplarımızın xətti ilə hazırda Qarabağ məsələsi üzrə müntəzim əlaqələr həyata keçirilir, Kremlin rəsmisi deyib. Peskov Türkiyənin ABŞ və Fransa ilə iki tərəfli əlaqələrini şərh etməyib. Bizim öz iki tərəfli münasibətlərimiz mövcuddur və biz bu münasibətləri çox yüksək dəyərləndiririk. Bizim birgə həmsədr statusumuza gəlincə, əlbəttə bizim üçün başlıca məsələ Qarabağda bu yaxınlarda bərqərar olan sülhü qoruyub saxlamaq, bütün qaçqınları və məcburi köçkünlərin geri qaytarılmasını təmin etmək və s. Həmçinin bu sülhün qorunub saxlanılmasının monitorinqini aparmaqdır deyə Dmitri Peskov əlavə edib.